Avtomobil nəqliyyatı ilə beynəlxalq daşımalar üçün icazə blanklarının bölğüsü yeni qaydada həyata keçiriləcək. Daşıyıcılar arasında bölüşdürülmə prosesi Azərbaycan beynəlxalq avtomobil daşıyıcılar assosiasiyası tərəfindən həyata keçiriləcək. Belə ki, Nəqliyyat rabitə və yüksək texnologiyalar Nazirliyi və ABA İctimai Birliyi arasında razılıq məld edilib. Qərarın sayəsində Ə, avtomobil nəqliyyatı ilə avtomobil bu daşımalarına yük daşımalarında sahibkarların bu sahibkarlıq sektoru stimullaşdırılacaq. Və ilk olaraq milli daşıyçıların beynalxalq yük daşımalar bazarına çıxışı tənzimlənəcək. Eyni zamanda inhisarçılığın qarşısı alınacaq. Həm sahibkarların, həm ə, sürücülərin peşəkarlıq səviyyəsi artacaq və Azərbaycan Respublikasının beynalxalq reytinqlərdə mövqeyi məhkəmləndiriləcək. İcazə blankları ölkələr arası iqtisadi siyasət əlaqələrindən və daşımaların həcminin əsl olaraq kvota əsasında müəyyən olunaraq mübadilə edilir və yeni mexanizmin formalaşdırılması ABADA tərəfindən icra ediləcək. Yük daşımalar ölkələr arasında ə, kvotalar əsasında aparılır və bu kvotalar ə, iki ölkə arasında razılaşmaya əsasən aparılır. Bu proses ə, müstəqil bir prosesdir. E, yük daşımalarda həmin bu daşıyıcılara e, verilən icazələrə gəldikdə, burada e, müxtəlif şirkətlər iştirak edir və bizə xasıdır ki, bu şirkətlər hər biri bütün bu şirkətlər Milli Daşıyıcılar Məs Abada İctimai Birliyi ndə birləşdiyinə görə və bu birlik onların maraqlarını təmsil etdiyinə görə, hesab edirik ki, bu prosesdə daha da böyük şəffaflıq təmin ediləcək və onlar artıq dəhədə da ədalatlı formada onların maraqlarını tam əks etdirməklə o icazələri əldə edəcəklər. İcazə blankları ölkələr arasında razılığa əsasən daşımaların həcminə uyğun müəyyən olunan və beynəlxalq yük daşımalarını icra etmək üçün tətbiq edilən sənəddir və hər iki ölkə arasında qarşılıqlı razılığa əsasən eyni sayda mübadilə edilir. Yük daşımanı icra edən sürücü məhz icazə blankları vasitəsilə xarici ölkələrdən yükləri ya öz ölkəsinə ya 3-cü ölkəyə ya da məz və təhvil aldığı ölkədə daşıma iznini əldə edir.